Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın ekoloji sahə üzrə ixtisaslaşmış qeyri-hükumət təşkilatlarının üzvləri Xankəndi Şuşa yolunda etiraz aksiyası keçirirlər. Azərbaycanlı ekofəallar Azərbaycan ərazilərindəki sərvətləri qanunsuz istismar olunmasına etiraz edirlər. Aksiya iştirakçıları Sülməramlıların komandanı Andrey Volkovun əraziyə gəlməsini tələb edirlər. Andrey Volkov hələ də əraziyə gəlməyib. Onun əvəzinə etiraz edən azərbaycanlıların qarşısına çıxan polkovnikin isə sərxoş olduğu üzə çıxır. Aksiya iştirakçıları ondan alkoqol qoxusunun gəldiyini də bildiriblər. Rusiya Sülməramlıları aksiya keçirən əraziyə ağır texnika və iri çaplı silahlar gətirməyə davam edir. Rusiyalı hərbiçilər əraziyə əlavə canlı qüvvədə cəlb edirlər. Şuşa ərazisində Rusiya sülməramlılarının nəzarətində olan yolun bir hissəsində azərbaycanlı fəallar və ekologiya üzrə qeyri-hükumət təşkilatlarının üzvləri Qarabağ İqtisadi rayonunda ekoloji terrora son qoyulması tələbi ilə etiraz aksiyası keçirirlər. Reportun hadisə yerində olan əməkdaşı xəbər verir ki, etirazçılar yolu kəsərək Qarabağ İqtisadi rayonunda müvəqqəti yerləşdirilmiş Rusiya sülhməramlıları qüvvələrinin komandanı General Mayor Andrey Volkovun əraziyə gəlməsini tələb edirlər.